Sədir, mən Zəngilan rayonundan Mirzəfərov Süleyman Seydərəb oğlu Qobi yaşayış parkında 3 otaqlı evlə təmin olmuşam. Otaqlarımızın vəziyyəti deməli yağış sularından detsk adlandıran, körpələr evi adlandıran ev bu vəziyyətdədir. Yağış yağıb, divarlar, aboylar hamısı diri sudur. Mənim ailəm 4 nəfərdən ibarətdir. Mən və yoldaşım, bir oğlum 26 yaşında, bir qızım 20 yaşında Bakı Dövlətinin üstündə oxuyur. Bu detski odlandıran otaq, körpələr otağıdır da. Əgər 26-20 yaşında uşağı körpə adlandırmaq olarsa. Sonra kuklanın vəziyyəti üstdən su damıb, 4-cü mərtəbədən su damıb. Deməli, 11-ci, 4-cü bina, 11-ci mənzil, 3-cü mərtəbə, 1-ci blokda yaşayırıq, su damıb. Sonra koridorda su damlayan yer, 4-cü mərtəbədən. Zalda, 4-cü mərtəbədən hamam hissədə olan müvanliksində su damlayıb. Su, yəqin ki, 2-ci mərtəbəyə də düşəcək. Cənab sədr, bura hamam otağıdır. Hamamda, deməli, müvanlik olan hissədə traf var, o hissədə də, bu hissədə, arada da bardür var. Bura tökülən su bu traf şəkilindən 3-cü mərtəbəyə kimi, 3-cü mərtəbədə gedir. Cənab sədr, patronların hamısı, deməli, sudur. 4-cü mərtəbədən damır, pəncərlərdən altından damır, su gəlir, bu patronlar yaman gündədir. Cənab sədir, bu 4-cü mərtəbədə hamamda deməli traf var. Arada bir dənə bardur kimi dəmirlə kəsiblər. 4-cü mərtəbənin moyka olan deyilən hissəsində traf yoxdur. Xahiş edirik bu haqda tədbir görək. Cənab sədir, 4-cü mərtəbədə, 4-cü bina 16-cı mənzildə bax belə bir hadisə pəncərənin altından su verib, bax bu vəziyyəti düşüb, divarlar hamısı nəmdir. Xahiş edirik bu evlərin təmiri üçün bizə köməklik edə bilərsiniz.